Sınav imtihanlarınız falan bir neçə dəfə keçirilir? Aylıq sınav imtihanlarımız olur. Çünki hesabatdır da o da. Bəli, bunların nəticələrini valideynlərlə görüşürük. Təbii ki, bunu da xüsusilə qeyd eləmək istəyirəm ki, bizim bu ilki nəticələrimiz də artıq imtihanlar qurtarıb. Şagirdlərimizin demək olar 100% hamısına müraciət elədiyimiz universitetlərdən qəbul gəlib, kəsilən şagirdimiz yoxdur. Ən az hal-hazırda qəbul gələn şagirdimizə 2 universitetdən qəbul gəlib və ən zəif şagirdimizə belə deyək. Ki, hansı ki bu şagird bizə gələndə, mən burada təvazökarlıqdan biraz daha kənara çıxıram, bu şagird toplama çıxma, yəni mənfi və müsbət ədədləri toplayıb çıxmağı bacarmırdı. Və şagird 2 aylıq bu şagirdi biz möhlətlə götürdük, valideynə də bildirdik və sonuc olaraq ən az 2 universitetə hal-hazırda qəbulu var və artıq bu şagird valideynin ən son nəticəsini gəlmiş qəbulunu bölüşəndə sevincindən ağlayırdı. Mənim övladım da qəbul olub deyə necə sevinirdi. O cür, məsəl üçün, sıfır olub da demək olar ki, bazası.